Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daha bir ölkədə 6.2 bal gücündə zəlzələ oldu. Filippinin şimalındakı Catanduanes əyalətinin Viga bölgəsində 6.2 bal gücündə zəlzələ qeydə alınıb. Gündem az xəbər verir ki, bu barədə ABŞ Geoloji Xidməti USGS məlumat yayıb. Bildirilib ki, zəlzələnin episentrinin Vigadan 120 km şərqdə qeydə alınıb. 6.2 bal gücündə zəlzələ 45 km dərinlikdə baş verib.